Con ellos, todo. Ramana yolu o qədər belə-belə idi ki, qabaqcadan istədim ki, deyim ki, Anargülə qonaq gedirəm, sözüm yadından çıxıb, indi Anargülləyəm. Salamlar, xoş gəlib azad bizə. Xoş günlərdə görüşə inşallah, toyunu gəlim inşallah. Biz gəlmişdim, istədim anarı matikletini test edeyim. Gördüm ki, matikletin yerinə qəşək bir dənə şey alıb, onu göstərəcəm sizə. Çox xoşum gəldi həqiqətən. Çox qəşək bir şey alıb. Sürpriz. Sürprizdir, həqiqətən çox sevindim onu almağına. Yerə göstərir. Aldıq budu. Bu nə alı? 98 cc. Nə bax, kebab da yiyib. Bax. Təhcə yiyib. Kebabı yiyib, qəşək də nə bax. Mış-mış təhcə yiyib. Həyətə də bunu da qoyub yandırmır. Bax. Bunu saxladı həyətə bax. Həyətə bax. Ağacı sulamır. Ağacı dibinə baxın. Qop quru deyə 3 ayda ağac sulanmayıb. 3 ay. Dost ziyarətinə gəlib, bu məni tutdurmağa mı gəlib? Nə danışa bilərsin, müəllim? Heç nə, matiskret axtarır, indi gəl, sən döz. Mən